Saz Dünyası. Salam, hər vaxtınız xeyir olsun dəyərli tamaşaçılarımız, saza sözə qiymət verən əziz tamaşaçılarımız. Saatlarımız 11:00-ı göstərirsə, artıq Saz Dünyası verilişi efirdədir deməkdir. Bugün də sizi tam şəkildə əmin eləyirəm ki, bir-birindən maraqlı ifalar və bir-birindən maraqlı qonaqlarımız olacaq. Və beləliklə ilk qonağımızı təqdim eləmək istəyirəm. Məclislərimizin, belə deyək, hazırki dövrdə öz ansamblından birlikdə şanlı şöhrətli keçirdən bir gözəl sənətçimiz buradadır. Ramil Şınıqlı və onun çox hörmətli Misri qrupu, rəhbərlik etdiyi Misri qrupu buradadır. Buyuraq Ramil, ilk olaraq sözü verək sənə, dəyərli tamaşaçılarımızı salamla və o möhtəşəm ifalarından bala-bala ifa elə. Çox sağ olun Yusuf bəy. İlk öncə sizləri salamlayıram və bizi izləyən tamaşaçılarımızı salamlayıram və sizlərə təşəkkürümü bildirirəm ki, bu gözəl verişinizə dəvət etmişsiniz. İlk avam Gödəkdə onun havası olacaq. Oxuduğum sözlər bizim gözəl şairimiz olan Araz Dərtlidəndir. O da Gədəbəy mahalındandır. Gədəbəy əhlinə, Şınıq mahalına göndəririk bu ifanı. Buyuraq dinləyək. Sala
növbəti mahnı Gədəbəydədir və xatırladım ki, bu mahnının sözləri İlyas Tapdığa məxsusdur və ekskluziv olaraq Ramin bu mahnını doğrudan da Gədəbəydən bizi izləyən Şınıq mahalından, Zamanlı kəndindən bizim hər efrimizə zəng eləyirlər. Hər birinə salamlarımızı deyirik və buyuraq dinləyək. Çox sağ ol Ramin, təşəkkür edirik, var olasınız. Doğrudan da Gədəbəy bizim səfalı rayonlarımızdan biridir.
Və buradan da bütün Gədəbəy tamaşaçılarına, Gədəbəydən bizi izləyən hər bir kəsə çox sağ olun deyirik, var olun deyirik. Dəyərli tamaşaçılarımız, verilişimiz davam edir və qeyd elədiyim kimi bir-birinə maraqlı ifaçı qonaqlarımız var bugün. Və hal-hazırda ifaçımız Qəribi Azərbaycandan təklif buyurmuş Mamet Ağbabanlı və onun gözəl Ağbaba ansamblı. Buyursun Mamet müəllim və ilk ifası Mamet müəllimin Şirvan bulağı. Buyuraq, dinləyək dəyərli tamaşaçılarımız. Çox sağ olun, Mamet müəllim. Təşəkkür eləyirik. Mamet müəllim, Qəribi Azərbaycanda, belə deyək, bizi izləyən tamaşaçılar var, təbii ki. Yəqin ki, sevirlər və baxırlar, izləyirlər. Buyurun onlara sözləriniz, salamlayın. Çox sağ olun, mənə söz verdiyiniz üçün. Mən bunlara sözlərim odur ki, daima Azərbaycanın xalq belə musiqiləri həmişə efirlərdə canlı olaraq. Bəli. Canlı olaraq. Əsas məsələ odur ki, canlı olaraq. Yaşamalıdır, yaşatmalıyıq. Bir də sözüm olaraq odur ki, qiymət versinlər, dəyər versinlər. Növbəti ifa hansı ifa olacaq? Mərcanlı. Buyuraq, dəyərli tamaşaçılar, dinləyək. Thank you.
Çox sağ olun Məmməd müəllim, təşəkkür edirik. Məmməd müəllim, növbədə gələn ifa, yəni biz pərdə arxası söhbət elədik. Çox qeyri-adi bir ifadır və istəyirəm ki, doğrudan da tamaşaçılar elə bu qeyri-adi ifanı elə bu gün məhz eşitsinlər. Əslində Məmməd müəllim istəmirdi bu gün ifa eləsin. Məmməd müəllim, deyirəm ifa eləyək. Halay ritmi. Doğrudan da çox maraqlı bir ifadır. Buyuraq onu da alaq Məmməd müəllimdən. Bəli, verilişimiz davam eləyir dəyərli tamaşaçılarımız. Hal-hazırda bizə yardımlıdan təklif buyurmuş, efirlərimizdə dəfələrlə görsənən və xalq tərəfindən sayılıb seçilən bir aşığımız buradadır. Aşıq Çingiz Yardımlı. Və Aşıq Çingiz Yardımlıdan sırf bizim xahişimizlə bu havanı yerinə yetirəcək, çünki bir neçə tamaşaçılarımız istəyib. Gözəl bir firqəti rəqsi. Buyuraq, dinləyək. Thank you.
Növbəti ifa hansı ifa olacaq? Gözəl bir aşıq mahnısı. Dinləyək. Oh, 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 oh
Çox sağ ol Çingiz, təşəkkür edirik var olsan və buradan da yardımlıya yardımlı da bizi izleyen tamaşaçılarımızın her birine teşekkürümüzü bildiririk. Var olsunlar, minnettarıq. Hörmətli tamaşaçılarımız bir-birinə maraqlı ifalar hələ qarşıdadır və artıq verişimizin elə bir məqamındayıq ki, elə bir insanı dəvət eləmişik ki, çoxdandır axtarılan, dəfələrlə dəvət eləməyə çalışmışıq, sadəcə müəyyən vaxtlarda alınmayıb efirə gəlməyimiz. Söhbət Əziz Göyçəlidən gedir. Xoş gəlmişsiniz Əziz müəllim, salamlayırıq sizi də. Və Əziz müəllim, elə ilk olaraq gözəl bir ritmik hava, onsuz da bütün məclislərimizdə hamı bilir ki, sizin ifalar super. Yəni Misri ansamblından bir yerdə, Ram müəllim də buradadır. Gözəl bir hava alaq sizdən, daha sonra isə söhbətimizə davam eləyərik. Çox sağ olun Əziz müəllim, təşəkkür edirik, var olasınız. Buyurun, sizin də ürək sözlərinizi alaq. Çox sağ olun Yusuf Bey, bizi bura. Dəvət elədiyiniz üçün sizə böyük təşəkkürümü bildirirəm. O cümlədən bütün tamaşaçıları salamlayıram. Dünya TV kanalının bütün rəhbərinin hamısına dərin minnətdarlığımı bildirirəm ki, bu cür gözəl bir saz dünyası layihəsi bilə hazırladıqlarına görə onlara böyük təşəkkürümü bildirirəm. Siz sağ olun. Çox sağ olun, təşəkkür edirik. Növbəti ifa hansı olacaq inşallah? İrəm, bəlkə bir sazda... Elə mənim də fikrimdə idi, sazdan bir yanıq kərəmi eləyərdim. Buyuraq, Əziz Göyçəlidən növbəti ifamız yanıq kərəmi.
Bəli, hörmətli tamaşaçılarımız, evlərinizdən, ocaqlarınızdan gələn bu səs-küylü ifalar Dünya TV-nin Saz Dünyası verilişindədir. Çox sağ olun, hər birinizə təşəkkür edirəm. Barmaqlarınız var olsun və belə deyək, bizi izləyən tamaşaçılar, izləməyən tamaşaçılar daha doğrusu, artıq bu ifalardan sonra bəlkə də ekran başına yığışıblar, bizi izləyirlər. Deyirəm, bu ardıcılığı pozmayaq, elə bu abu-havada da davam eləyək. Növbəti havanı ifa eləyək, amma qara zurnada. Buyuraq. Bəli, doğrudan da bu aynada gözəl ifası, mahnısını bir çoxları ifa eləyir. Doğrudan da Əziz müəllim, sizin ifanızda və sizin bu Misri ansamblının ifasında, təbii ki, Ramin qardaşımız başda olmaqla, çox qeyri-adi bir formada səsləndi. Yəni, doğrudan da əsl dinləməyə dəyərdir.
Növbəti ifanı, əziz müəllim, alaq sizdən. Buyuraq, orta sarı tel. Çox sağ olun əziz müəllim, təşəkkür edirik, var olasınız. Misra ansamblına da öz təşəkkürümüzü bildiririk. Bu günlük bu qədər dəyərli tamaşaçılarımız, artıq efirimiz sona yetdi və sonda həmişəki kimi dəyərli tamaşaçılarımız, yəqin bilirsiniz, artıq efirimizdən izləyirsiniz ki, efirimizin sonunda istənilən əvvəlində və yaxud ortasında fərq eləmir. Biz gənclərə həmişə kömək oluruq, dəstək olur ki, onlar bizim efirimizə təklif buyura bilsinlər və bugünkü gənclərimizdən də biri çoxdandır görmək istədiyimiz dəyərli gəncimiz Elnur Mehmanoğlu burdadır. Mehman müəllimə də buradan təşəkkürümüzü bildiririk ki, hər dəfə bizim təklifimizi qəbul edirlər və böyük məmnuniyyətlə Elnuru bizim efirimizə gətirirlər. Və Elnuru hazırda sintezatorda müşahidə edəcək bizim gözəl sənətçimiz Elbrus. Elnur, buyuraq o gözəl ifalardan birini alaq və bununla da efirimizi yekunlaşdıraq. Thank you.
saz dünyası.